31 yaşlı qadın qeysariyə əməliyyatından sonra həyatını itirib. Dekabrın 24-də saat 10-radələrində İsmailı rayon sakini 1992-ci il təvəllüdlü Ülviyə Əhmədovanın xəstəxanada ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. İlkin araşdırmalarla müəyyən edilib ki, Ülviyə Əhmədova 1 gün öncə qeysariyə əməliyyat olunub və faktla bağlı rayon prokurorluğuna araşdırma aparılır.